Hacı Qabıldı 3 nəfərin xəsarət alması ilə nəticələnən yol qəzası baş verib. Oxazın bölgə müxbirinin məlumatına görə hadisə bugün axşam saatlarında Bakı-Qazax magistral yolunun rayonu Muğan qəsəbəsindən keçən hissəsində qeydə alınıb. Mercedes markalı yük maşını sərnişin daşıyan mikroavtobusa toqquşub. Qəza nəticəsində mikroavtobusda olan sərnişinlər Hacı Qabıl sakinləri 1963-cü il təvəllüdlü Əhmədova Rəfiqə Həmdanoğlu, 70-ci il təvəllüdlü Gözəlov Ədalət Nərimanoğlu və Şəmkir rayon sakini, 70-ci il təvəllüdlü Çərkəzova Nazlı Zahir qızı müxtəlif dərəcəli bədən xəsarətləri alıblar. Xəsarət alanlar Şirvan şəhər mərkəzi xəstəxanasına çatdırılıb. Xəstəxanada ilk tibbi yardım göstərildikdən sonra hər üçü ambulator müalicəyə göndərilib. Faktla bağlı araşdırma aparılır.